Birimi var. Səbirsizliklə gözləyir, amma ilk olaraq özü haqqında qısaca məlumat verəcək. Daha sonra biz onu səhnəyə yola salıb uğur diləyəcək və ifası səslənəcək. Xoş gördük bir daha. Axşamınız xeyir olsun. Mən də dəyərli müsiflər heyəti və tamaşaçılarımızı salamlayıram. Bu gün oxuyacağım təsnif Çahar Cəh təsnifi olacaq. Uğurlar diləyirik. Buyurun səhnəyə. İstəməm zira ki sən yarım Xubilərdən sevdiyim Ziba nicarımsan mənim Cahalırsan yayan canımı Sən can mənəm Sən məyər kimi bütün Tən nazı tanrımsan mənim Həsrətindən canım Gəl mənə əşim üstə versəm Həsrətindən canəyər
qeydilər Tay olmasın acah ki yarımsan mənim Başımı yayan taciyəy Quba yayar məqdəmindir ey sənə Üzrə tacdarımsan mənim Seydan Seydan Sərgəşdə təhmiscin cədayəm Leyki sən Sərvərim Şahım pənahım Hər nə varımsan mənim Ay aman aman Hem beyi gelip
Primova ve onun ifasına müzisyenler heyeti üzerlerinin fikirlerini bize işleyecek. Arif Melim, buyurun. Ağa bayağı benim yadımdan çıktı. Olur da. Seni bağrıma basıram. Sen Azerbaycan'ın büyük hanendesi sen. Vallahi özüm bilirsen daim seninle de alaka sağlayırdım. Balalarımla da. Sen bizim sıramızda, sen bugün çok sevinirik, haddinden artık. Allah senin ağrını, acını, hamısını aparsın. Hemşe bir yerde olaq. O ki kaldı Seriye, Seriye indi belədir. Yani bu muğam çetinliği var ama ilk defa da atılır bu Seriye. Yaxşı oxudu, ben hoşuma geldi. Ve təsnif de yaxşı təsnifdir. Öhtəsindən geldi. Bax Merab Saad El Baba müəllim. Beni dindirmir ama ben olanı diyeceğim. Sen çok güzel bunun ötesinden geldin, teslimi de güzel okudun. Hem de sen Kurban Primov'un neticesisin sen. Biz sevinirik ki sahnemize mesela böyle kız gelip, böyle istedad gelip ve memnuniyetle ben sana 10 vereceğim. Her şeyine göre. Teşekkür ederim Arif Efendim. Sakina Hanım, buyurun, size eşideyim. Akşamınız xeyir olsun. Ben de özünü bəmdə həcəsən, salamlayıram. Hoş gelmişsin sıralarımıza. Həmişə səni bax burada yanımızda görək. Səriyəcan, çok əziyyət çekmişsin. Doğrudan da hiss olunur ki, əziyyət çekmişsin. Müəllimin de səni çok güzel öyrədib. Mən bir balaca sənə istəyirəm deyən bir az canlı oxu. Canlı oxu, canım mənim. Yəni bu çağırgah muğamı elə bir muğamdır ki. Burada mən, yəni biz deyirik də həmişə cəngavərlik, belə, yəni yüksək bir əhval ruhiyə var bu muğamın özündə. Ona görə bunu ləng oxumaq sənə də ziyan eləyir. Nə barədə? Çünki bunu ləng oxuduqca, özdə sən muğamın mayesini oxuyursan, mayədə də doğrudan da çətindir. Yəni biz hər bir xanım xanəndə bilir ki, hər xanəndənin də, yəni xanımların mayədə səsləri olmur. Çalışırsan, çalışmırsan ki, sən mayədə səsini formalaşdırasan. İnşallah geleceğine lap yaxşı olacak. Ama ləng oxuyanda biraz da o ləng oxumaq, görürsün ki, pərdədən kaçmaq ehtimalı var. Ama onu sən bir canlı oxusaydın, daha güzel olardı. Mən belə fikirləşirəm. Ama təsnif çok hoşuma geldi. Həqiqətən təsnifi yaxşı oxudum. Ve Əli Baba müəllimin özünün ve herkesin, bütün xanəndələrin dilinde ezber olan bir təsnifdir. Ve özü de onu elə bir şövqlə oxuyur ki, hatta sen oxuyurdun, o yerinde əlinle o ritmi gösterirdi, o canlılığı gösterirdi ki, sen, yani bilmirəm, baxdın, baxmadın o jestlarıyla. Bax, onları da öyrən. Bax, o işleri de öyrən ki, oxumağa can ver. Yaxşı? Ve ben ümit edirim ki, inşallah ben sana gelen haftalarda 10 vereceğim. Ancak bugün 9 bal vereceğim. Teşekkür ederim Sekin Hanım. Aramız benim, buyurun. Seriye, doğrudan yaxşı oxudun. Ancak bayağı çok eğitler var. Onlar, küçük şeyler de onlara, onlara nezarat gelmelisiniz. Ve doğrudan da çok çetin təsnifdir bu. Elbaba müəllim çok güzel onu yaradıb. Ve sen istiyorsan ki onu o hemen ruhla okuyasan. Bak o ritmi meselesi, intonasiyanın meselesi, bunlara gerek dikkat getiresin. Çalışasan bunlarla. Her
gün, her gün inkişaf var sende. Bunu hissediyorum ve ona sevinirim. Ve bu günleri o hemin istiqamette doğru gedir ya. İndi ise helalik 9 kaldır. Tebrik ederim seni. Teşekkür ederim Ramiz Bey'im, Mensum Bey'im. Buyurun. Bugün bizim zalda çok güzel bir insan var. Azerbaycan muğamların hemşe Avrupa'da temsil edilen, təbliğ edilen ve bütün sənətkarların dostu Kazım Əskəri bu zaldadır. Mən, xayet edelim onu bir alqışlayaq. Ve her müsabiqə vaxtı Kazım ağa bizim yanımızda olur. O işini öyle ölçür bitir ki, çünkü onun işi çok, vaxtı çok məhduddur. Ve her zaman bütün Azerbaycan sənətkarların hamısının dostudur. Yani onlar hamı tanıyır o Kazım müəllim. Təbii ki, qaldı Səriyə qızımıza. İnkişaf hissi olunur elbette ki, Səkinə xanım çok düz dedi, Ramiz müəllim də çalışır ve o çetin təsnifdir elbette ki, Əlbəbə müəllimin en güzel təsniflərindən, Əlbəbə müəllim bir çox təsnifləri çağırga üstədir yani. Mən də onun bir, güzel bir mahansını oxumuşam, sənsiz demiş dəli könlüm, özde bak bu bir neçə il bundan önce. Allah canını sağ eləsin ki, yenə yazsın bizler için, xanımlar için istifadə edək. Mən hesab edim, sən belə çalışsan, sənin işlerin yaxşı olacaq. Çünkü Səkinə xanım onu düz qeyd elədi ki, çağırgahın mayesində, yəni maya yerleri kızlar için biraz elbette ki çətindir. Biraz canlılıq da elbette, mən də o sözü deyirim ki, biraz dinamika var yoxmalı. Mən də bugün sənə 9 verəcəm, hesab eləm gələn dəfə 10 alarsan inşallah. Teşekkür ederiz Sərdar müəllim, buyurun. Doğrudan da bir hafta ərzində Səriyyə belə çətin proqramı hazırlayayım, yəni çağırgah muğamının, demək olar ki, bərdaşından zil pərdələrinə qədər əhatə etdi həm muğamda, həm də təsnifdə. Və qeyd edeyim ki, bu təsnif çox məşhur olduğu qədər də çox çətindir. Və Əlbəbə müəllimin də huzurunda oxuyursunuz, bu özü də böyük məsuliyyətdir. Ancaq ötəsindən gəldin. Ona görə sənin bugün qoçaqlığın nəzərə alırıq. 9 bal inşallah gələcəkdə bundan da yüksək ballara. Teşekkür ederim. Ahamelim, buyurun. Ben bayağı şimdi öz sözümüzden dayanıram. Yani bayağı çok danıştım, danışmıyorum. Bundan Əlbəbə müəllimi alkışlayıram. Əlbəbə müəllim, sağ ol. Allah Teala seni bizim sənətimize çok görmesin. Həmişe var olasın. Bundan da güzel təsniflər yaranırsın. Biz həqiqətən seni çok istəyirik. Senin sənətini, özünü, çünkü ben aksak kalmışsan senin için. Var ol, sağ ol, ben de olmalıyım. Teşekkür ederim Ayxan müəllim. Əlbəbə müəllim sizi eşidək. Bəli, mən deyirəm ki, çok yaxşı oxudun. Əvvəla sənin 20 yaşın var. Bu bir. Bu sənətə gəldi gün de 2 ildir. 2 il bundan qabaq sən bilmirdin ki, şur nədir, rast nədir. Amma bugün mən özüm səni belə uzatdırmışkən bəlkə boşa çəkirəm ki, sən tez öyrənirsən, tez alışırsan. Seyid Əzim oxumaq bəyəm hər kişinin işidir. Öz aramızdır. Sənin yaşlıların o qəzəli heç o da, nə tər deyim, heç aça bilməzlər. Bilməzlər ki, nə deyir Seyid Əzim. Sən ama o çox aydın, gözəl oxudun. Təsnif doğrudan da ona layıqdır. Ama muammatda o səknə demiş, yəni lənglik. Mən bunu sənə sınıfda demişdim ki, sən ləng oxuyursan. Mənim də ləng oxuyandan zəhləm gelir. Bilirsən? Odur ki, onun tərqiqinə qaldı. Çox səliqəli, səhmanlı, səhnəyə yaraşmaq, sonra sözləri aydın demək, ritmi bilmək, bunlar çox böyük şeydir. Əlbəttə ki, mən sənə 10 verirəm, laf belə ondan da oynarsın. Təşəkkür edirik Əlbəbə müəllim. Nadir müəllim, buyurun. Doğrudan da Əlbəbə müəllimin, mən muğamı bir tərəfə qoyuram, sonra deyəcəm. O təsnifə elə oxumaq, yəni o səviyyədə oxumaq, bu artıq ondu. Hər şeyi yerində, yuxarılarda, aşağılarda. Bayaq Səkinə xanım çox yaxşı dedi ki, qadın müğənniləri için, qız müğənniləri için mayədə, çağırgahın mayəsini oxumaq çox çətindir.
Bir balaca o ləngliyin Əlbaba müəllim demiş ki, biraz xətər yetirdi ona. Bir də səndən bir dənə xahişim var. Sən səsivi aç kinə. Səsivi açsan, valla bundan 10 dəfə yaxşı olacaq. Sərbəst səsivi aç kinə. Əlbaba müəllim, mən üzr istəyirəm, biz sünyamızdayı. Ha, səsivi aç kinə. Gül kimi səsim var. Gül kimi səsim var. Səsivi açsan, hər şey qaydasında olacaq. Mən də sənə onu verirəm. Təbrik edirəm. Təşəkkür edirik, Nadir müəllim. Səriyyə Primova 76 balla qiymətləndirildi bugünkü ifasına görə. Sizi gözləmə otağına yola salırıq, əziz muğam sevərlər. Əziz televiziya tamaşaçıları, radio dinləyiciləri. Əgər müsabiqə